Salam değerli izleyicilerim, sizi yeni bir təqdimatla hoş gördüm. Sizə bir obyekt təqdim edəcəm. Sahibindən birbaşa satılır, birə-bir. Nömrəsini qeyd edəcəm elan altında. Sahibinə zəng edəcəksiniz. Bu gördüyünüz Berlin Charles 3 mərtəbə 1050 kvadrat sahəsi olan obyekt yerləşir Corab-Sumqayıt ana yolunun düz kənarında. Bu kadavoy restoranlar olan yolda, yanında obyektler de hamısı bir nəfərindir, buna aiddir. Hamısını size göstereceğim. Yavaş yavaş girer obyektin içinde olan təmirə baxaq. Ondan sonra ben size geniş şekilde izah vereceğim. Ağlayla üzlənmiş, yeni təmir olunmuş bir obyektdir. Hal-hazırda gördüğünüz kimi avtosalon kimi işlədir. Arenda verib sahibi, avtosalon kimi işləyir. Ayda hər birindən ödəniş alır. Onlar da mən sizə deyə bilərəm. Ümumilikdə bu obyektdən 6500-7000-ə yaxın xeyir götürür sahibi reallıqda. Buranı verib icarəyə, Berlin Charles şirkətinə verib. 1050 kvadratdır, dəyərli izləyəcəm. Bir dənə təmirinə baxın. Hər tərəfdən kamera sistemi var. Audio sistem yığılıb obyektdə 3 mərtəbədir. Qalxaq 2-ci mərtəbəni də sizə göstərim. Üçüncü mərtəbəni hal-hazırda icarəyə istəyirlər sahibindən. O da dedi ki, verə bilərəm, amma deyir, satıram deyə vermirəm də. Kimsə alsa versin, bilyard mı falan vermək istəyirlər yuxarısını, 1500 manata götürmək istəyirlər. Bu 2-ci mərtəbədir. Əzləcilər, obyektin birbaşa yola, dənizə baxır. Eynə burada da audio sistemi yığıblar. Bura artıq ofisdir. Müdiriyyətin otağıdır, əla təmirli. Bunlar hamısı obyektin içində qalır. Mən sizə 3-cü mərtəbəni də göstərdim. Düz radarın yanında yerləşir. Sumqayıt çatır radar var. Radarın yanında, yolun qırağında. Bu o deməkdir ki, tərif çıxmasın, 24 saat yol aktiv işləyir də. İşlədiyində deyəsiniz ki, Tural, bu reklam edirsən, sahibi niyə satır? Plan dəyişib, başqa iş görəcək, ona görə satır. Yoxsa belə narazı yoxdur obyektdə. Birinci günündə də qoyduğu qiymətlə aylıq gəliri tam bir-birini ödəyir. Yəni, bu faktdır. Bu da üçüncü mərtəbə, mansard tipində. Taxta apşifkadan yığıblar, tam remontdur, gözəl bir mənzərəsi olan Novxanı dənizinə. Elə bu mənzərə nəyə söz deyər, əzləcilərim. Obyektin minus birini göstərirəm. Ora eynən bu gördüyünüz birinci mərtəbə kimi avtosalondur, maşınları qoymaq üçündür. Əla təmirli bir obyektdir. Böyük bir ərazi, tam rahat, maşınlar bura girir. Yardımı şəraiti görürsünüz də. Yəni bir vaxtı dövrü zamanında bura palyovka, tunik, bu cür iş görüblər bu obyektdə, bu hissəsində. İndi bu dəqiqə maşınlar qoyulur, avtosalondur. Yuxarı bura kamerası, hər şeyi. 24 saat onlayndır. Obyektin yanında olan Moika, Yucu, Corat kitabı məşhur. 2-ci mərtəbədə, yəni müştərilərin istirahat otağı var. Oturlar, çay içirlər, maşın yolu da bildiyimiz Moika temasıdır. Gəl, baxaq içinə. Salam əleyküm. Dəyərli izləyicilər, bir moyka, iki moyka, üç moyka, qurulama. Bu da obyektdir. İndi orada müştərilər oturub. Rahat eləməyək kimisə. Və kimsə Instagramda görsənmək istəməz. Ona görə də tam. Amma siz bir dənə yanından bir dənə obyekti, bir dənə moment tapıb sizə göstərdim. Burada lava otaqları var. Üzr istəyirəm, sanitar qovşağıdır. Kondisionerlərin motorxanasıdır. Salam əleyküm.
Gəlin bir dənə buradan baxın. Obyekt belə təmirli, gözəl bir obyektdir. So, burada bağlayaq. Qiyməti nömrəni qeyd eləyəcəm sahibinin. Əlaqə saxlayın birbaşa özü ilə. Alarsız, Allah xeyrizi versin. Hər ikimizin görüşərik, sağ olun.